Avqustun 26-sı saat 13:30 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri təxribat törətmək məqsədi ilə Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin qarşısında əlverişli mövqelər tutmağa cəhd göstəriblər. Bu barədə Muğan TV Müdafiə Nazirliyindən məlumat veririk. Bölmələrimizin sayılığı nəticəsində təxribat törətmək istəyən qarşı tərəfin fəaliyyəti dərhal dayandırılıb. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov.